Hər vaxtınız xeyir. Biz bu video izahda 7-ci sinif yeni dərslik proqramından olan birhədlilər və onların hasilinə baxacağıq. 7-ci sinif dərsliyində səhifə 78-də yerləşir. Deməli, bu dərsdə biz öyrənəcəyik birhədli nəyə deyilir, birhədlinin əmsalı nədir, birhədlinin dərəcəsi nədir. Natural üstü qüvvətdə əsas hansıdır, dərəcə hansıdır, xüsusi hallar, birhədlilər üzərində əməllər, birhədlinin standart şəkli və s. bu tip yarım başlıqlara nəzər yetirəcəyik. Ümumiyyətlə, bir hədli deyəndə biz nə başa düşürük? Ədədlər, dəyişənlər və onların natural üstü qüvvətlərinin hasilindən ibarət olan ifadəyə bir hədli deyilir. Məsəl üçün, mən yazsam ki, mənfi 4-də 1, bu bir hədlidir. Və yaxud da ki, mən yazsam ki, x, bu bir hədlidir. Və yaxud da ki, yazsam 4a, bu bir hədlidir. Və yaxud da ki, yazsam m üstü 4n bir hədlidir. Yəni, baxın, ədədlər, dəyişənlər və onların natural üstü qüvvətlərinin hasili şəkildə verilmiş ifadələr bir hədlilər adlanır. Aha, biz baxın, burada yazdım ki, a dəyişənin qarşısına 4 yazmışam. Burada x dəyişəni yazmışam, qarşısına heç nə yazmayıbsa, deməli, 1-dir. Dəyişənlərin qarşısında verilmiş ədədlər onların əmsalları adlanır, əmsal. Loru dildə desək. Tərif olaraq da qeyd edirik ki, bir hədlidə olan ədədi vuruqların hasilindən alınan ədəd əmsal adlanır. Biz başqa bir bildik ki, əmsal nədir? İndi baxırıq ki, bir hədlinin dərəcəsi nəyə deyilir. Məsəl üçün, mən yazıram ki, 4x kvadrat y. Baxın, bir hədlinin hərfi vuruqlarının dərəcələrinin cəmi bizdə bir hədlinin qüvvəti və yaxud da ki, dərəcəsi adlanır. Baxın, bir hədlinin dəyişənləri nədir? X və y-dir, düzdürmü? X kvadratdır, y-in üstə heç olmadığına görə deməli 1-dir. Mən bunları cəmləsəm, bunun cəmi neçə eləyəcək? 2 üzərinə gəlsin, 1, 3. Deməli, bizim bu bir hədlimizin dərəcəsi 3 imiş. Bu dərəcə bizdə bu anlayışı gətirir. Məsəl üçün, mən deyirəm ki, mənfi 20 a kvadrat, b üstü 3, c üstü 6. Burada bir hədlinin dərəcəsini bizdən soruşursa, bir hədlinin dərəcəsini soruşduqda qüvvətlər toplanır. Yəni, 2-nin üzərinə 3 gəldim, 10-un üzərinə 6 gəldikdə bizdə olacaq ki, bir hədlinin dərəcəsi 11 imiş. Aha, indi biz baxırıq burada. Bizdə qarşımıza belə bir ifadə çıxır. A üstü n. Burada A əsas adlanır, əsas. N isə dərəcə adlanır. Bunları qeyd edirik. Burada, deməli, təkrarlanan vuruq, yəni A əsasdır, təkrarlanmayan isə dərəcəsi adlanır, dərəcəsi. Məsəl üçün, burada xüsusi hallar olur. A üstü 1, A-nın özü verir. Məsəl üçün, burada A üstü 2 deməkdir, yəni A-nı 2 dəfə öz-özünə vurmaq deməkdir. Yəni, üstündəki ədədin sayı qədər A təkrarlanan, ona görə deyirik ki, A təkrarlanacaq. Yəni, mən burada A üstü 5 yazıramsa, deməli, A-nı 5 dəfə öz-özünə vurmalıyam. Baxın, bu deməkdir. Ona görə biz əsaslı deyirik, təkrarlanan, qüvvətsi təkrarlanmayan adlanır. Sadəcə, burada qeyd olunur ki, 1 üstü N nə olsa da 1 verəcək. Deməli, A üstü 0 bizdə 1 verəcək. Məsəl üçün, deyirəm ki, 4 üstü 0 bizə 1 verəcək. Və yaxud da ki, yazıram, deməli, başqa yazıram, 4 üstü tutalım, yazıram 2. Baxın, bu nə deməkdir? 4-ü 4-ə vururam, yəni 16 deməkdir bu şəkildə. Daha sonra keçid edirik, deməli, bizdə standart şəkil məsələsi, standart şəkil dedikdə nə başa düşürük? Ümumiyyətlə, bizə tapşırıq verir və deyir ki, bir hədlini standart şəkildə yazın. Məsəl üçün, deyir ki, 2A üstü 2 vurulsun 4AB-yə. Bizə deyir ki, bu bir hədlini standart şəkildə yazın. Burada nə edirik? Baxın, həmişə ədədlə ədəd vurulacaq. Baxın, ədədlərin hasilini tapıram. Ədədlərin hasili bizə nə verir? 8. 2-ni 4-ə vurdum 8. A-nı B-yə vura bilmərəm. İxtiyarım yoxdur. Məsəl üçün, bu qələmdirsə, bu da qələmdir. Qələmi qələmlə vurmalıyam. Karandaşı karandaşla. Yəni, A-nı A-yla vurmalıyam. B-ni də B-nə. Yoxdursa da ki, B tək olduğu kimi qalmalıdır. Yəni, A kvadratı vuracam A-ya. A kvadratı A-ya vuranda neçə eləyəcək? Əsaslarımız eynidirsə, üstlər toplanacaq. A-nın da üstündə heç nə olmadığına görə deməli 1-dir. Yəni, bu bizdə neçə eləyəcək? A üstü 3. Yəni, yazıram 8. A üstü 3. B. B-ni isə olduğu kimi yazıram. Və yaxud da ki, mən yazıram ki, tutalım. 2ABC kvadrat vurulsun, tutalım, yazıram ki, 4AB. Baxın, burada nə edirəm? Yenə ədədləri vururam. Ədədləri vurdum 8. A-ları 1 vuracam. A-nı A-ya vuranda artıq A kvadrat edəcək. B-ni B-yə vurmalıyam.
B-ni B-yə vurdum. B kvadrat eləyəcək. Burada C kvadrat var. Burada yoxdursa, deməli elə vurğu olduğu kimi də burada yazacağım. C kvadrat eləmiş olacaqdır. Daha sonra, məsəl üçün bizdə gəlir əks bir hədli nədir? Oxşar bir hədli nədir? Mən yazıram ki, ən sadə misal. Məsələn, yazıram ki, bir yazıram x, bir də yazıram mənfi x. İşarəcə bir-birindən fərqlənənlər əks bir hədlilər adlanır. Və yaxud da ki, yazıram ki, mənfi 4 a üstü 4, bir də yazıram müsbət 4 a üstü 4. Bunlar işarəcə bir-birindən fərqləndiyinə görə bunlar, qeyd edək, əks bir hədli adlanırlar. Bir hədli. Bəs oxşar bir hədli nədir? Oxşar bir hədliyə baxaq indi. Oxşar bir hədlilər bir-birinə bərabər və yaxud da ki, bir-birinə yalnız əmsalları ilə fərqlənir. Məsəl üçün, mən yazıram ki, a kvadrat və a kvadrat. Bunlar oxşar bir hədlidir. Və yaxud da ki, burada 3a kvadrat yazsam, yenə oxşardır. Çünki baxan, sadəcə qarşısındakı əmsala görə fərqlənirlərsə, bunlarsa oxşar bir hədlilər adlanmış olurlar. Məsəl üçün, başqa bir misala baxaq. Burada artıq səhifə 80-dəki tapşırıqların izahına baxaq. Aha, səhifə 80-ə baxırıq. Bizdə burada deyir ki, tapşırıq 1-də. Hansı ifadələr bir hədlidir? Baxın, deməli, A variantı bir hədlidir. Nəyə görə? Ədəddən dəyişənlərdən ibarətdir. Amma B variantı, deməli, bir hədli deyil. Çünki orada cəbri cəm var. Cəbri cəm artıq çox hədli adlanacaq. Bunları qeyd edəcək gələn dərs. Burada da C variantında da çıxma toplama varsa, bunlar bir hədli deyil. Mənfi M-dir, bəli, bir hədlidir. Dəyişəndir, sadəcə dəyişənin ibarətdir. C üstü 10-dur, bəli, bir hədlidir. Məsəl üçün, 7 x üstü 4, bəli, bir hədlidir. Amma A üstü 6 vurulsun A-dırsa, baxın, bu A üstü 6 vurulsun A-dırsa, bu əslində bizə nə verməlidir? Bu A üstü 1 deməkdirsə, vuranda A üstü 7 olmalıdır. A üstü 7 halında bir hədlidir. Amma A üstü 6 vurulsun A şəklində bir hədli olmur. Baxın, burada da mənfi 2 tam 13-də 4 verilibdir. Ədədimiz verilibdir. Amma M kvadrat, M kubu N-dirsə, M üzərində görürsünüz, əməllər getməlidir. M kvadrat, M kub, M. Mən bunu hesablayanda üstləri toplamalıyam, axı burada əməl getməlidir. Əməl getdikdən sonra burada bir hədli ola bilər. Ona görə H variantı da bir hədli deyil. K variantı bəli bir hədlidir. Burada M variantı bəli bir hədlidir. Baxın, yenə. Baxın, toplama əməli olduğuna görə bir hədli deyil, amma burada da vurma əməli aparılmadığına görə də bir hədli olmur. Çünki bu vurma şəklində artıq yazılsaydı, məsəl üçün yazılsaydı 0,5A, bəli, bu bir hədli idi. Amma vurmanı aparmadığına görə burada bir hədli olmuş olmayacaqdı. Aha, daha sonra baxın, deməli, tapşırıq 2-yə. Bizə deyir ki, natural üstü qüvvətlərin hasilini tapın. Bizə deyir ki, 5-in kvadratı vurulsun 5 üstü 5. Əsaslarımız eynidirsə, qüvvətlərimizi sadəcə toplamalıyıq. Yəni, 2 üstə 5 gəlirəm, 7 şəkilində yazıram. Və yaxud da ki, burada, baxın, mənfi 0,7 üstü 4 vurulsun mənfi 0,7. Bunun üstü verilməyibsə, deməli, bu 1-dir və mənfi 0,7 olduğu kimi qalacaq, üstlər toplanacaq. Əsaslarımız eynidir. Baxın, əsas bu deməkdir. Əsaslarımız eynidirsə, üstləri toplayacaq. Ona görə də 0,7 üstü 5 deməkdir. Və yaxud da ki, D variantında bizə deyir ki, x üstü 6 vurulsun, x üstü 5 vurulsun, x vurulsun, x üstü 2. Baxın, üstündə heç nə yoxsa bu 1 deməkdir. Yazırıq həmişə və üstləri də topluyuruq. Nəyə görə? Çünki əsaslarımızın hamısı x-dir. Üstləri də toplayanda 11, 12, 12-də üstə 2 gəldim, 14. Yəni, bu bizdə verir x üstü 14. Digər tapşırıqlarda verilmiş izaha əsasən özünüz artıq qeyd edə bilərsiniz. Aha, burada deməli, oxşar bir hədlləri yazıq buna uyğun. Deyir ki, Nail, Fərid, Yusif, Mələk 7a üstü 5 üstü 5c kvadrat bir hədlisində oxşar bir hədli aşağıdakı cədvəl şəklində yazıblar və onların cavablarından hansının doğru olduğunu müəyyən edin və yanlış cavabların nə üçün doğru olmadığını izah edin. Aha, bir hədli veribdir. 7a, bəli, bu bir hədlidir. Nailin cavabı bu, daha sonra Fərdin cavabı, aha, Yusifin cavabı və Mələyin cavabı. Aha, aşağıdakı bir hədlilərə oxşar bir hədli yazırıq. Aşağıdakı bir hədlilərə oxşar bir hədli yazacaqsa, məsəl üçün, mən burada yaza bilərəm ki, aşağıdakı cədvələ m, n kvadrat, c kvadratı oxşar bir hədli yazamsa, tutam yazıram ki, 2, m, n kvadrat, c kvadrat. Çünki dedik ki, oxşar bir hədli ya eynisi yazıla bilər, yaxud da ki, qarşısında əmsal yazıla bilər fərqli. Aha, burada da yenə mənfi 42 tam x üstü 6 y şəklində veribsə, oxşar bir hədli yazıramsa, məsəl üçün yaza bilərəm x üstü 6 y. Bu, onun oxşar bir hədlisi olacaq. 2 ABC veribdir. 2 ABC-nin oxşar bir hədlisini yazsam, tutam yaza bilərəm ki, 10 ABC. Bu da onun oxşar bir hədlisi
10 ABC yazsam, yəni oxşar bir hədlisə olmuş olacaqdı. Bizdə deməli, tapşırıq 4-də deyir ki, bir hədlinin standart şəkildə gətirilməsi alqoritminə əsasən vurmanı yerinə yetirin. Aha, bizə bir hədlinin standart şəkildə gətirilmə alqoritmi verilib və bir hədlimizi yazaq. 6A vurulsun 3AB, vurulsun mənfi 6, 6'da 5, vurulsun A kvadrat B. Aha, birinci bizdə alqoritmimiz necədir? Ədədlərin hasilini tapıb. Ədədlərin hasilini də necə tapıram? Yəni 6-nı 3-ə vuracağım, onu da mənfi 6-da 5-ə vuracağım. Görürəm ki, burada 6-lar ixtisar gedir. 3-ü mənfi 5-ə vuracağım. Mənim ədədim, yəni əmsalım mənfi 15 olacaq. Yəni bərabərdir qoyub mənfi 15-i yazıram. Daha sonra alqoritmimdə A-ları hesablayıram. Yəni A-nı vururam A-ya, yazıram A vurulsun A, vurulsun A-nın kvadratına. Burada da A-ların üstündə heç nə olmadığına görə, yəni A üstü 1 deməkdir. A üstü 1-i A üstü 1-ə vuranda A üstü 2 eləyəcək. Çünki toplanır. A üstü 2-ni də A üstü 2-ə vuranda yenə üzərləri toplanacaq. A üstü 4 eləyəcək. Deməli A-mızı da hesabladım. A üstü 4. Daha sonra B-lərə keçid edirəm. B-nin biri buradadır, biri isə buradadır. Yəni B-ni də B-yə vuranda B üstü 1-i B üstü 1-ə vuranda B üstü 2 eləyəcək. Bu da eləyəcək bizdə B üstü 2. Aha. Daha sonra bizdə gəlir onun tətbiqinə. Tətbiqində aşağıda A variantını verir. Məsəl üçün A variantına baxaq. A variantında bizə deyir ki, 3A vurulsun, mənfi 5, A üstü 4. Alqoritm ardıcıl apardıqda birinci ədədləri vururam. Yəni 3-ü mənfi 5-ə vurdum, mənfi 15. A-nı A üstü 4-ə vurduqda isə, yəni A-nın üstündə heç nə olmadığına görə A üstü 1 deməkdir. A üstü 1, A üstü 4-ə vuranda üzərləri toplanacaq. Bizdə olacaq A üstü 5, yəni 15 A üstü 5 deməkdir. Və yaxud da ki, burada yazıram ki, F variantında qeyd edirəm ki, 0,2 A vurulsun, C üstü 3 vurulsun, mənfi 7 B. Yenə burada birinci alqoritm ədədlərimi vuracağım. Mənfi 0,2-ni mənfi 7-yə vurursa, mənfi 1,4. A-nı vurmağa başqa A olmadığına görə A-nı olduğu kimi saxlayıram. C-ni vurmağa başqa C olmadığına görə C-ni olduğu kimi saxlayıram. B-ni də başqa vurğu olmadığına görə olduğu kimi saxlayıram. Sadəcə burada səhv nəyi elədim? Əlifba sırası ilə düzmədim vuruqları. Yəni A, B, C üstü 3 yazmaq daha elmi dərəcədə düzgün olar. Buradan M variantına da baxaq. M variantında bizə deyir ki, 3, B, C üstü 3 vurulsun, mənfi Y üstü 4 vurulsun, 9-da 5, C üstü 3, Y. Yenə birinci alqoritmimizdə ədədləri vuracağım. Yəni mənfi 3-ü 9-da 5-ə vuranda ixtisar gedəcək. 3-ü 3-ə böldüm 1, 9-u 3-ə böldüm 3, mənfini kəsrin qarşısına yazdım, kəsirdə qaldı 3-də 5. Yəni yazıram ki, mənfi 3-də 5, aha, B dəyişənin başqa olmadığına görə, baxın, başqa B dəyişəni olmadığına görə B-ni olduğu kimi yazıram. C dəyişənimə baxıram. C üstü 3 var, C üstü 3 var. Deməli, C üstü 3-ü C üstü 3-ə vuranda üzərlər toplanacaq. Əsaslarım eynidir. Əsasım C-dir. Üzərlər toplanacaq. Yəni, C üstü 6 eləyəcək. Yazıram C üstü 6. Daha sonra Y-ə keçirəm. Mənfi Y üstü 4-ü vuracam Y-ə. Mənfini müsbətə vuranda cavabım mənfi eləyəcək. Əsasım eynidir deyə üzərlərini toplayacağım. Yəni, Y üstü 5 deməkdir. Vurulsun Y üstü 5. Buradakı mənfi necə oldu? Bu mənfi ilə bu mənfi yan-yanaşa gəldiyinə görə artıq buradakı işarə üstə gəlmə olmuş olacaqdır. Daha sonra keçid edək digər səhifəyə. Digər səhifədə 7-ci suala baxaq. Bizə deyir ki, bir hədlinin standart şəkilə gətirən əmsalının dərəcəsini müəyyən edin. Aha, məsəl üçün A variantına baxaq, tapşırıq 7-də. Tapşırıq 7-nin A variantına baxaq. Bizə deyir ki, 3, M, N, D, M, vurulsun 7, M, D-nin kvadratı. Birinci standart şəkilə gətiririk. Standart şəkilə gətirmək, yəni ədədləri 1 vuracam. M-ləri 1, N-ləri 1, D-ləri 1. 3-ü 7-yə vurdum, 21. M-i M-ə vuracam. Baxın, M-i M-ə vurdum. M vurulsun M, bir də vurulsun buradaki. Bu nə deməkdir? 3 dənə M, yəni M üstü 3 deməkdir. Yazdım M üstü 3. Daha sonra N-ə baxıram. Baxın, başqa N olmadığına görə N olduğu kimi yazdım. İndi D-yə baxıram. D-ni D kvadrata vurmalıyam. D-ni D kvadrata vururam. Əsaslarım eynidirsə, üstlərini toplayacağım. Bu bizə verəcək D-nin kubu. Yəni D-nin kubu. Baxın, burada bizdə nəyi soruşur? Əmsalı nədir? 21. Dərəcəsi nədir? Dərəcəsini də dedik tapmaq üçün qüvvətlərini toplamalıyam. N-in üstündə heç nə yoxsa bu 1 deməkdir. Qüvvətləri toplayanda da 3-ün üstündə 1 gəldim 4, 4-ün üstündə 3 gəldim 7. Deməli, bizdə dərəcəmiz isə 7-ymiş. Və yaxud da ki, baxıram burada digər variantdakı tapışırıqlara. Baxın, onu artıq özünüz işləyə bilərsiniz. Məsəl üçün, burada 0,1, gəlin bu tapışırıqa da baxaq B variantında. 0,1 K x-4 kvadrat vurulsun 30 x kvadratı. Aha,
Birinci burada verilmiş mötərizənin çıxışının hər birinin kvadratını yazmalıyıq. Yəni, mənfi 0,1-in kvadratı vurulsun k-nın kvadratı, k-nın kvadratı vurulsun x-di 4-ün kvadratı. Aha. Birinci bunu sadələşdirik. Yəni, 0,1-i 0,1-ə vuracağım. Artıq cavabım mənfi olsa da müsbət olacaq. Çünki mənfini mənfiyə vuranda cavabım müsbət eləyəcək. Və müsbət 0,1 eləyəcək. Çünki 0,1-i 2 dəfə öz-özünə vurmaq deməkdir. K kvadratı olduğu kimi qalacaq. Burada x-di 4-ün kvadratını tapdıqda bu şəkildə mötərizə şəklində verilirsə, yəni burada A üstü M nümunə kimi üstü N verilirsə, burada M ilə N-in hasili tapılacaq. Yəni burada X üstü 8 edəcək. Aha, burada da vuracağım 30 X-in kvadratına. 30-u 0,1-ə vurduqda cavabımız yazacaq, əmsal olacaq. Yəni burada olacaq cavabımız K-nın kvadratı olduğu kimi qalacaq. X üstü 8-i X-in kvadratına vuracağım. X üstü 8-i X-in kvadratına vurduğum zaman necə edirəm? Deməli, burada əsaslarım eyni olduğuna görə qüvvətləri toplanacaq. Yəni 8 ilə 10 8 ilə 2 toplandığına görə düzgün cavabım burada 10 eləyəcək. Bizdə dərəcəsini soruşsa, dərəcəmiz 12-dir. İndi əmsala baxırıq. Əmsala baxdığımız zaman dedik ki, ədədləri bir-birinə vurmalıyıq. Yəni 30-u 0,1-ə vurduqda vergülün biri 0-ın biri azalacaq və düzgün cavabımız olacaq 0,3. Deməli bizdə əmsalımız isə 0,3 imiş. Daha sonra keçid edirik o birisi tapşırıqlardan nümunələrə baxaq. O biri tapşırıqlarda məsəl üçün tapşırıq 11-də bizə deyir ki, tapşırıq 11-ə baxaq. Deməli, burada bizə deyir ki, n bərabər 2 olarsa ifadənin qiymətini hesablayın. Baxaq tapşırıq 11-ə. Tapşırıq 11. A variantında n bərabər 2 olarsa 3 üstü n üzərinə gəlsin 2 üstü n-i hesablayırıq. Baxın, n-in qiymətini gətirib qoyuruq yerinə. Yəni 3 üstü 2 üzərinə gəlsin 2 üstü 2. Baxın, 3 üstü 2 nə deməkdir? Yəni 3-ü 3 dəfə 2 dəfə öz-özünə vuracağam, üzr istəyirəm. 2 üstü 2 də o deməkdir ki, 2-ni 2 dəfə öz-özünə vuracağam. Yəni 2 vur 2. Burada da neçə eləyəcək? 3-ü 3-ə vurdum 9, 2-ni 2-yə vurdum 4. Yəni bunların cəmi isə 13. Bu şəkildə